Salam gözəl balalar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısız gözəl balalar. Gözəl balalar, artıq biz 4-cü sinifdən 2-ci bölməni bitirmişik. 2-ci bölməyə artıq aid suallar hazırladım. Deməli, bu sualları hardan əldə edə bilərsiniz? Videoların altında bunun linkini bıraxmışam. Deməli, linkin üzərinə vuraraq daxil olursunuz. İlk öncə ad soyadınızı yazırsınız. Daha sonra keçirsiniz suallara. Gəlin keçək sualların izahına. Amma videonu əvvəl dayandırın, həmin linkin üzərinə vurun, işləyin, sonra izahlara baxarsınız. Aha, başlayaq. Birinci sualımız, timsahın gözyaşları. Timsahlar isti bölgələrdə yaşayırlar. Yaşayır, əsasən suda yaşasa da tez-tez quruya da çıxır. Timsah suda gizlənir və su içməyə gələndə heyvanlara suyu ləpələndirmədən asta-asta yaxınlaşır. Sonra isə qəfildən heyvanların üstünə atılır. Boğazından yapışıb onu suya çəkir. Timsah bəzən özündən böyük heyvanları da ovlaya bilir. Möhkəm çənə əzələri onun ağzını geniş açmağa imkan verir. Timsahlar bir şey yeyəndə gözlərindən yaş gəlir. Bəzi sadəlövh adamlar elə düşünürlər ki, timsah yediyi heyvanın halına acıyır. Yəni ağlaya-ağlaya yer, məni bağışla, yazığım gəlsə də səni yeməliyəm. Təbii ki, bu düz deyil. Sadəcə timsah ağzını çox geniş açdıqda çənə əzələri gücdən düşdüyündən gözündən su gəlir. Bunun nə ağlamaqla, nə də rəhmdilliklə əlaqəsi var. Məhz buna görə də timsah gözyaşları ifadəsi məsəl kimi işlənir. Bir nəfər başqasına zülm edəndə, sözdə isə yalanın onun halına acıyanı deyirlər. Flankəs timsah kimi gözyaşı tökür. Timsah haqqında, indi sual 1-ə keçirik, mətnimiz bitdi artıq. Deməli, timsah haqqında məlumatlardan biri bu mətində öz əksini tapıbdı. A. Timsahın rəng seçmə qabiliyyəti yoxdur. Bu barədə heç bir şey deyilməyib. B. Timsahın möhkəm çənə əzələləri var. Bəli, bu haqda var. Timsah. C. Timsah suyun dərin qatlarına düşmək üçün daş udur. Bu barədə məlumata rast gəlməmişik. Məsələsi üçün baxaq. Möhkəm çənə əzələləri, bax burada oxuyanda görürsünüz ki, möhkəm çənə, bu məlumat var. Aha, gördüyünüz kimi, deməli düzgün variantımız nə olacaq? B. Mətndə hansı məlumat yoxdur? Timsah su içməyə gələn heyvanları ovlayır. Bu var. Mətndən fikir versəz, görərsiniz. Suda, timsah suda quruda yaşayan heyvandır. Əgər su içməyə gələnlər ovlayırsa, demək suda quruda yaşayır. Bəli, suda da yaşayır, quruda. Timsah yumurta qoymaqla çoxalır. Bu barədə məlumat yoxdur. Timsahın gözyaşları ifadəsi işlənir. Bir başqasının halına yalandan acıyanda, kimsə tez-tez ağlayanda, kimsə sevincindən ağlayanda. Biz burada da əgər mətində görsəydiniz ki, bizə deyirdi ki, bir nəfər başqasına zülm edəndə, yalandan onun halına acıyanda deyirlər. Deməli, düzgün variantımız A variantıdır, yəni bir başqasının halına yalandan acıyanda. Timsah ovunu yiyən zaman gözündən yaş gəlir çünki, A. Ov tapdığına görə sevinir. B. Çənə əzələri gücə düşür. C. Yedi heyvana yazığı gəlir. Əlbəttə doğru cavabımız burada nə olacaq? B variantı. Çünki onun gözündən yaş gəlməsi bu mətndə də öz əksini tapmışdı. Timsahın çənə əzələri çox geniş açıldığından, gücə düşdüyündən onun gözündən yaş gəlir. Yəni, mətni diqqətini oxusanız görərsiniz ki, çənə əzələləri niyə görə gözündən yaş gəlir, çənə əzələri gücə düşür. Hansı cümlədə ləpə sözü qida məhsulu mənasında işlənir? Demək, ləpə sözü iki mənada işlənə bilir. Bir dənizdə dalğanın ləpələnməsi, bir də qozun içində olan nə deyirlər? Ləpə. Qidalı məhsullardan biri də qoz ləpəsidir. Yəni, burada variantda, deməli, A variantda dəniz ləpələnirdi, B qida məhsullarının biri də qoz ləpəsidir, C ləpələr sahilə can atır. Bu ikisi də nəyə aiddir? Dənizə aiddir. Bir dənə doğru cavab B variantıdır. Qoz nədir? Ləpəsi. Hansı cümlədə ovlamaq sözü mətndəki mənasında işlənməyib? Mətndə də timsah heyvanlar nə edirdi? Ovluyurdu. Gəlin baxaq indi biz variantlara. Ovçu maralı ovladı. B. Şahzadə kraliçanın qəlbini ovladı. C. Dövlət quşu ovlamağa qadağa qoydu. Baxın, fikir versəz görərsiniz ki,
bize sualda bax bax o fikir verin ha, işlənməyib söz deyir. Ovçu maralı ovladı, bu işlənibdir, ovlamaq mənasında. Dövlət quşu ovlamağa, bax burada da fikir versə, ovlamaq mənasında. Amma şahzadə kraliçanın qəlbini ovlamış, bu məcazi mənadadır. Ona görə B var, yəni bizə də burada deyir ki, işlənməyib. Dəvəsi ölmüş, ərəb. Mətnimizin adı belədir. Gəlin, davam edək. Deməli, ərəblərin bütün həyatı dəvə ilə bağlıdır. Ərəbistan səhralarında dəvə uzun əsrlər boyu yeganə nəqliyyat vasitəsi olub. Onun əti, südü, dərisi, məişət üçün ən yararlı məhsullardır. Bu səbəbdən dəvənin ölməsi ərəblər üçün böyük faciədir. Sualımız belədir. Dəvəsi ölmüş ərəb məsələ kimə aid edilir? A. Bədbəxt zavallı adama. B. Sözün üstündə durmayan adama. C. Loğa özündən razı adama. Əlbəttə ki, burada doğru cavab hansı olacaq? Əgər mətndə oxusaydınız fikir verərdiniz ki, bax, burada faciə idi. Bədbəxt zavallı adama deyilir. Yəni, A variant olacaq. Gəlin, baxaq. 8. Cümlələrdə hansı sözlər, cümlələr hansı sözlərə aiddir? Birinci, səslərin sayı hərflərin sayından çoxdur. İkinci, yazışı ilə tələffüzü eynidir. Üç, hərflərin sayı səslərin sayından çoxdur. Sözlərimiz bunlardır. Nəqliyyat, köçəri, məişət. Sizcə hansına uyğun gələr? Səslərin sayı hərflərin sayından çoxdur. Səslərin sayı. Baxın burada. Məişət sözünə baxın. Məişət. Oraya araya y girir. Ona görə birinci hansı aid olacaq? Aha. Məişət. Deməli 6 hərf, 7 səsdən ibarətdir. Yazışı ilə deyilişi arasında eynidir, fərq yoxdur, köçəri. Hərflərin sayı səslərin sayından çoxdur. Bax, burada nəqliyyat da var. Tələffüz zamanı yanın biri düşür. O zaman da 3-ə nəqliyyat gedir. Dəvənin ölməsi ərəblər üçün faciə sayılmırdı. Nəqliyyat vasitələrini itirdikləri üçün. Bu, onlar üçün faciə sayılırdı. Yəni, nəqliyyatını itiriblər. B. Dəvəni çox sevdikləri üçün. C. Dəvə onlar üçün məişət üçün lazım olan yararlı məhsulları təmin etdiyi üçün. Bax, dəvə onlar üçün həm nəqliyyat vasitəsi idi, həm də yararlı məhsullarla təmin edirdi. Sayılmırdı. Burada mır şəkilçisinə fikir verin. O zaman nə olacaq? Doğru cavabımız B variantı. Hansı cümlədə xəbərini alırlar şəkilçisi əlavə edilməlidir? Bir dəstə adam karvandan ayrılıb bizə sarı gəldi. Burada dəstə sözü sizə topluluq bildirir. Elə bilirsiniz ki, yəni cəm olmalı. Amma əslində belə deyil. Yəni, mübtədası təkdə sayılmalıdır. Xəbəri təkdə olmalıdır. Ərəblər dəvəyə müqəddəs heyvan kimi yanaşır. Burada mübtədası nədir? Ərəblər. Cəmdədirsə, deməli, xəbərdə nə olacaq? Cəmdə olacaq. Mədinə əhalisi Peyğəmbəri səbirsizliklə gözləyirdi. Burada əhalisi sizi cəm topluluq bildirə bilər, amma xəbəri təkdə işlənir. 11. Hansı cümlədəki zərf hərəkətin yerini bildirir? Yerini. Səhər tezdən xoruzlar ucadan banlayır. Bax, burada iki dənə zərf var. Səhər, ucadan. Səhər zaman zərfidir. Nə zaman səhər? Ucadan banlayır. Necə, nə tərzə? Bu da tərz hərəkət zərfidir. Yəni, A variantı uyğun gəlmədi. B. Qışda gecələr uzanır, gündüzlər isə qısalır. Nə zaman qışda? Bu sizi çaşdıra bilər gecə, qışda. Zaman zərfi kimi düşünə bilərsiniz, amma burada isimdir. Bu da olmaz. Aha, içəri gözəl bir qız daxil oldu. Haraya içəriyə? Bax, burada doğru cavab C-dir. Çünki içəri sözünü görürsünüzmü? Bax, o yer zərfidir. Acı sözü hansı sözə aid ola bilməz? Gəlin, baxaq. A. Acı həqiqət edək. B. Acı iş. C. Acı dil. Hansına aid ola bilməz? Məcazi mənalı hansı söz ola bilməz? Əlbəttə, acı iş olmaz. Məntiqsizdir. Elə bir söz yoxdur. Elə bir ifadə işlətmirik. Hansı cümlədəki zərf hərəkətin zamanını bildirir? Zamanını. Gəlin, baxaq. A. Günəl soyuqdan tir-tir əsirdi. Necə əsirdi? Tir-tir əsirdi. Bu tərdə hərəkət zərfliyidir. Tir-tir. Bugün sinifimizlə ekskursiyaya gedəcəyik. Aha, baxaq, bugün nə zaman? Aha, nə zaman sözünə verə bilirik bugün? Deməli, zamanlı bir fikrə səsi aşağıdan eşidildi. Haradan eşidildi? Aşağıdan, burada da yerdir. Mənə isə zamanı soruşur. D
Deməli, onda cavabım zaman bugün. Nə zaman bugün? Hansı cümlədə zərf işlənib? Gəlin baxaq. Göy üzündə süzən qartal aşağı aşağı şığıdı. Aşağı sözü. Haraya şığıdı aşağı? Daha sonra. Aha. Haraya şığıdı? Aşağıya şığıdı. Baxaq. Burada nə işlənibdi? Zərf deməli işlənibdi. Kakao toxumlarına müxtəlif dərman hazırlayırlar. Burada yoxdur. Kəklik, bitki və həşəratlarla qidalanır. Kəklik, bitki və həşəratlarla qidalanır. Burada da yoxdur. Deməli, doğru cavabım nə olacaq? A. Hansı fikir yanlışdır? Zərf hərəkətin əlamətini bildirir. Bəli. Düz. Hərəkətin əlamətini bildirir. Əşyanın yox ha, hərəkətin. Zərf hərəkəti müxtəlif cəhətdən izah edir. Doğrudur. Zərf həm hərəkətin, həm əşyanın miqdarını, xeyir, əşyanın miqdarını say bildirir. Zərf hərəkətin miqdarını bildirir. Doğru cavabımız C variantı. Bu zərflərdən biri hərəkətin yerini bildirir. Yer. A sonradan, B burada, C indi. Baxaq, burada yer olan hansıdır? Əlbəttə ki, B-dir. Sonradan və indi, bunlar zaman zərfidir. Deməli, yer zərfi hara oldu? Yerini bildirən hansı oldu? Burada təqdim edək. Xaça basırıq sonra cavabları görmək üçün. 18 baldan 18 balında doğrudur. Aha. Gözəl ballar, bugünlük dərsimiz bu qədər. Hələlik özünüzə yaxşı baxmağı unutmayın.